Əslində yoldaşım məni Toy filmindən, 2005-də çəkilən Toy filmi, orada görüb bəyənib. Düzdür, məndən yaşlı balacadır. Nə qədər yaş fərqiniz var? 5-6 yaş, 6 normaldir. Yaş fərqiniz var. Olsun da, mənim nənəm də babamdan böyük olub. Amma özü polis işləyib. Sonra nəsə indi alınmayıb falan, işdən uzaqlaşıb. Və özünün də aktorluq var canında. Mən onu desəm ki, get çəkil falan, çəkilər valla məndən də. Görürük TikTok-da. Hə, xoşlayır. Deyir, gəl videolar çəkil. Gerək sizi izləyəm, əhvalım düzəlsin. Bilirsiniz niyə? O qədər deyib gülməyi sevən insandır. O istəmir də kimsə evdə belə mısmırığını sallasın, kimsə belə olsun. Mənə deyir ki, mən evə girdim, istəyir əli dolu girim, istəyir əli boşa, nə olar? Deyir, gəl qapıda mənə qarşıla. Deyirəm ki, hə, yaxşı, bax, qarşıla, hə, bax, bu günlərim davı eləməmişik, xurama görsən, deməli, hər şeyi sən edirsən. Sən mənə qapıda qarşılayanda, sonra gəldi, bax, çörəyimi qoydun qabağıma, filan elədin, feşman elədin, görsən nə yaxşıdır, davı eləmədiyibim. Davı deyirsiniz. Hə, axşam hara gedin? Hə, davalarımız olur. Yaxşı. Elə dava yox, yəni sözüm, söhbətimiz olur. O əkizlər bürcüdür. Sən əl qaldırıb. Yox, yox, qətiyyən. Bir dəfə nəsə çox böyük bir davamız oldu. İllər öncə əlini belə qaldırdı, mən gözləmirəm, axı o məni vura bilər. İndi kişi xeyalağıdır da, hirsini hara boşasın, biz qadını qışqırırıq. Qısqancılıqdan, hə? Yox, yox, nəsə başqa bir söhbət. Sən onu qısqanarsan. Hə, mənim qısqancılığım yüzünə. İndi dünya ilə vecimə deyil, vallahi. Yumruğunu vurdu, mən divara vurdu divara, indiyə qədər bunu bilməm, bu əlidir, bu əlidir. Nəsə belə şiş kimi qalıb da, hər dəfə belə elə, bax, görsən, görsən, sənə tapanmam, mən başım ağardı, belə filan oldu. Yox, vurmaq yox, əstəğfurullah, heç vaxt, o ümumiyyətlə elə bir insan deyil. Mən onu çox istəyirəm, mən onu sevmək yox, ha, mən onu çox istəyirəm. Sevməkdən də ötədir. Sevmək yoxdur, artıq sevmək yoxdur. Ötədir ondan da. Mən onu çox istəyirəm. Doğmandır sənin. Mən doğmamdır, o mənim əzizimdir. Nə bilim, valla. Əslində belə ilə, yox, yox, sən dava eləyən sənsən, evə söz salan sənsən, filan söz. Amma haradası olanda, məsələn, indi bir badə qaldırırlar da bir dost məclisində, ailə məclisində. Belə ilə, yeganə bir insan xanım, bilirəm ki, sənsən mənim xasiyyətimə dözən. Əkizlər bürcü, oy, çətin. Əslində, mən bürclərə inanan biri deyiləm. Bəs sən özün hansı bürcsən? Mən avqustun 23-üyəm. Mən hələ də bilmirəm, mən qız bürcüyəm ya şir bürcüyəm. Amma mən özüm şir hesab edirəm. Şir, sən şirsən? Şir. Şir elə həmişə şir. Şir həmişə şirdir.